Bakutel 2018 sərgisi bu il praktik baxımdan çox cəlbedici oldu. Belə ki, sərgidə nümayiş etdirilən ən yeni avadanlıqları iqtisadiyyatda tətbiq etməklə birinci məhsuldarlığı artırmaq, ikinci itkilərin qarşısını almaq və üçüncüsü istehsal olunan məhsulun maya dəyərini aşağı salmaq mümkündür. Sərgidə rəqəmsallaşdırma, əşyaların interneti, bank texnologiyaları, 4.5G mobil texnologiyalar, optik lif və bulud texnologiyaları sahəsində xidmətlər, kiber cinayətkarlığın qarşısını almağın ən son üsulları, dövlət xidmətləri, elektron səhiyyə, süni intellekt, mobil cihaz və ləvazimatlar, ağıllı şəhər pilotsuz uçuş aparatlarını və dronları idarə etmə sistemləri və bir sıra digər sahələr üzrə həll variantları təqdim edilib. Bunlar yalnız Azərbaycan məhsulları deyil, həmçinin xarici iri telekommunikasiya şirkətlərinin birgə ortaq istehsal edilmiş məhsullar olub. İKT-li tətbiqi tədrisi mərkəzi əsasən tədris sahəsində, tətbiq sahəsində olan layihələri təqdim edir. Biz ilk dəfə gənclərimiz hansı İKT sahəsi üzrə təhsil ala bilər, hansı sahədə öz peşələrini inkişaf elətdirib və mütəxəssis kimi yetişə bilərlər, o sahələri burada təqdim etdik. Burada sıfırdan proqramlaşdırma, robot texnologiyaları, dron sahəsinin ilkin bilikləri, bu kimi maraqlı yeni sahələr var idi və gördüyünüz kimi bizim stenddə daim gənclər var, onlar maraqlanırlar. Onlar hesab edirlər ki, bu İKT sahəsi mütərəqqi bir sahə olduğuna görə burada çalışmaq mümkündür, çoxlu pul qazanmaq mümkündür. Bu səbəbdən onlar xüsusi diqqət maraq göstəriblər. Hesab edirik ki, bu yeni sahələri robot texnologiyalarını, bu texnologiyalar, daha bu yeni sahələri bizə inkişaf etdirməklə daha çox gəncin sırf İKT üzrə peşəkar olmaq, təhsil almaq istiqamətə maraqlı artıra biləcəyik. Bu ilki sərgidə ilk dəfə olaraq əşyaların internet laboratoriyası da təqdim edilib. Əşyaların internet laboratoriyasında olan avadanlıqlar, məsələn, 3D printer, çiplərin, çıxırların hazırlaması üçün lazım olan avadanlıqlar, onlar üçün təqdim olunmuşdu və onlar necə istifadə olunur, insanlara izah edilmişdi və gələcəkdə bu tipli layihələr bilavasə İKT labda həyata keçirmək mümkün olacaqdır. Və xüsusi diqqət verilmişdi robot texnologiyalar sahəsinə. Əlbəttə, bu il əsasən robot texnologiyalarının öyrənilməsi, təhsildə tətbiqi, yəni daha çox bu istiqamətə xüsusi diqqət ayrılmışdır və bir neçə layihə artıq, bir neçə yerli brendlər artıq öz layihələrini təqdim etmişdilər və Nəqliyyat Aptekçi Texnologiya Nazirliyi bu layihələri Robopark brendi altında, klaster altında birləşdirmək niyyətindədir və həmən layihə burada təqdim edilmişdi. 10 xarici ölkənin milli pavilyonları ilə təmsil olunduğu sərgidə Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin tabeli qurum və müəssisələri də milli pavilyonda məhsul və xidmətlərini, həyata keçirdiyi layihələri təqdim edib. Pavilyonda telekommunikasiya, poç, yüksək texnologiyalar, o cümlədən nanotexnologiyalar üzrə ən son nailiyyətlər nümayiş olunub. Əsasən kənd təsərrüfatında məsafədən izləmə, kosmik texnologiyalar təqdim edilib. Bu sahədə xarici şirkətlərlə paralel olaraq yerli şirkət və dövlət qurumları yeni layihələrin birgə işlənməsində maraqlı olduqlarını ifadə ediblər. Bizim nəqliyyat sahəsində tətbiq edilən, artıq bizim nəqliyyat sahəsində təhlükəsizliyi qorumaq üçün beynəlxalq şirkətlərin həlləri təqdim edilmişdir. Burada SAP, Cisco şirkətlərinin həlləri təqdim olunmuşdur. Bu maraqlı sahədəki nəqliyyat sahəsində təhlükəsizliyi təmin etmək, yollarda hadisələr arada qaldırmaq üçün bu tipli texnologiya tətbiq edilir. Eyni zamanda bizim öz yerli həllərimiz də var ki, hansılar beynəlxalq təcrübə əsaslanaraq öz yerli həllərini hazırlayıblar. Məsələn, yeni startaplar var cərrahiyyə sahəsində, səhiyyə sahəsində. Onlar beynəlxalq təcrübə əsaslanaraq artıq Azərbaycan yerli həllərini təqdim etmişlər və bu da çox maraqlı olmuşdu. Amma əsasən beynəlxalq şirkətlər daha çox yeni telekommunikasiya həllərini təqdim edirlər. Bunlar 5G, yüksək sürətli optik, geniş zolaqlı internet həlləridir. Daha çox bu həlləri təqdim edirlər. Və burada onlarla paralel olaraq yeni layihənin həyata keçirilməsi niyyəti var bizim şirkətlərdə. Yəni, onların həllərini ölkəmizə gətirmək, yalnız gətirmək deyil, birlikdə hansı yeni həllər yaratmaq niyyəti. Məlumat Hesablama Mərkəzi bu il öz yeni layihələrini təqdim edib. Mobil elektron imza layihəsi də bunlardan biridir. Qeyd edək ki, bu həll yalnız bank sisteminə tətbiq olunsa da, gələcəkdə inkişaf etdirilərək digər sahələrdə də tətbiq olunacaq. Bu həllimizin üstünlüyü ondan ibarətdir ki, vətəndaş mobil imzanı almaq istəyərkən bir həmin qurumda biz hal-hazırda bunu banklarda ilk olaraq təqdim eləmişik və ilkin mərhələdə Kapital Bankla bu layihəni
başlamışıq. Müraciət etdikdə bir ərizə imzalayır. Ərizəsində özünün istifadə etdiyi telefon nömrəsini qeyd edir və qısa zaman çərçivəsində həmin elektron imza vətəndaşın mobil telefonuna gəlir. Ondan sonra o, hansısa bir bank daxili əməliyyatları həyata keçirərkən müvafiq sənədlərin imzalanmasında bu mobil imzasından istifadə edir. Mobil imza daha çevikdir, asan əldə olunandır və təhlükəsizdir. Sərgi çərçivəsində Mən Pilotum layihəsi də böyük marağa səbəb olub. Azərbaycanın milli brendi, Azərbaycan Robotexnika Mühəndisliyi Akademiyası məktəblilərin dərsdən kənar elmi yaradıcılıq potensialını inkişaf etdirmək üçün layihəni təqdim edib. Layihə dron istehsalı, dron tədrisi və dron yarışması olaraq 3 hissədən ibarətdir. Son bir neçə ayda ölkəmizdə robot texnologiyaları qarşı belə xüsusi maraq yaradıb və bu marağın bir davamı olaraq qərar almışdı ki, Bakıteldə bu sahəyə xüsusi diqqət verilsin. Burada siz görə bilərsiniz, kiçik robotlar var, kiçik dronlar var. Əlbəttə, robot dedikdə biz dərhal Safiya robotu təsəvvürü yarınır, amma bu artıq böyük bir texnologiyadır. Hər bir şey kiçik bir avadanlıqlardan başlayır və bu avadanlıqlar siz burada görə bilərsiniz ki, xırda robotlar harada ki, biz ümumiyyətlə robot texnologiyasının nə olduğunu öyrənə bilərik və sonradan artıq daha ciddi oturuşmuş robot qurğuları yaratmaqla onların müxtəlif sahələrə tətbiqini həyata keçirdə bilərik. Bu ilki sərgidəki digər ilklərdən biri də Xəzər İnnovasiya Konfransı olub. Konfrans Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin təşəbbüskarlığı ilə keçirilib. Tədbir geniş zolaqlı rabitə, süni intellekt, 4-cü sənaye inqilabı və s. kimi mövzuları əhatə edib. 1-ci Xəzər İnnovasiya Konfransı hökumət nümayəndələri, sənaye liderləri, tənzimləyici struktur və beynəlxalq təşkilatların rəsmi təmsilçilərini, o cümlədən Nəhəng Regional Telekommunikasiya və PEK operatorlarının rəhbərlərini bir araya gətirib. Konfransın Bakutel sərgisi çərçivəsində hər il keçirilməsi nəzərdə tutulub. Ləman Abdullayeva, Məhərrəm Abdullayev. Belə.